Elm və Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun keçmiş müdiri, tanınmış jurnalist Cəsarət Valihova yeni vəzifə verilib. Elm və Təhsil Naziri Emin Əmrullayevin əmri ilə o, Azərbaycan Respublikasının Təhsil İnstitutuna direktor müavini təyin olunub. Qeyd edək ki, bir neçə gün əvvəl Nazirliyin aparatının strukturunda dəyişiklik edilib, yeni təyinatlar olub. Cəsarət Valihovun adı Elm və Təhsil Nazirliyində vəzifəyə yeni təyin olunan şəxslərin siyasında yer almayıb. Dəyişikliyə əsasən İctimaiyyətlə Əlaqələr və Kommunikasiya şöbəsi yaradılıb və ora Səbuhi Rzayev müdir təyin olunub.